Hər vaxtınız xeyir, dəyərli seyircilər. Bugün yine bəzi məsələlərə mən toxunasıyam. Sözsüz ki, ilk növbədə bu koronavirusla bağlı. Bilirsiniz, 20 milyard ildir ki, bu planetdə bəşəriyyət mövcuddur. Bu 20 milyard ərzində milyonlarla, bəlkə daha çox xəstəliklər gəlib, gedib. Heç bir xəstəlik insan nəslinin kökünü kəsməyib. Bu da onlardan biri. Gəldi və gedəridir. Gəlib gedəsidir. İndi deyilənlərə görə çox artıb, yoluxub, yəqin ki, bir əlacı tapılar Allah qoysa. Bu da digər xəstəliklər kimi gedəsidir. Vətən qalasıdır. Vətən düşünmək lazımdır. Mən bir qədər haşiyə çıxım. Ermənistan ən pik vaxtı koronavirusun ən dəhşət vaxtında tacqoma mərasimi keçirdi. Və buna dedi ki, mənim üçün birinci vətəndir, millətdir, erməni xalqıdır. Və bunu sübuta yetirdi. İndi yəqin ki, biz onlar kimi deyirik ki, Allah qoysa müəyyən qədər vaxtdan sonra bizə də çatardı və biz də elə eləyərik. Ümidimiz Allahadır. Amma bilirsiniz, bu çətin vəziyyətdə, bu çətin şəraitdə. Heç kim özünə arxayın olmasın, gücünə arxayın olmasın, hökmünə arxayın olmasın və millətə hədə qorxu gəlməsin. Mən nəyə tuturam nəzərdə və kimi tuturam nəzərdə? Yəqin ki, baxanlar bilərsiniz. Bir neçə gün bundan əvvəl baş bilən, daha doğrusu mən deyərdim, baş bilənlərin baş biləni Milli Məclisdə, parlamentdə də çıxış eləyib və belə bir söz deyib. Deyib ki, qanunu pozanlar cəzalanmalıdır və cərimələr 2-3 qat artmalıdır. Bu, elə bilir ki, bir növ hədə qorxu gəlməkdir. Əvvəla, mən bu adıma üzüm tutub deyərdim ki, bu örgənsin qayda nə deməkdir, qanun nə deməkdir. Bunun fərqi var. Bilirsiniz, adətən qaydanı pozan cərimələnir, qanunu pozan cəzalandırılır. Bunların fərqi var, qayda və qanun. Cəza və cərimə, bunların fərqini bilmək lazımdır. Ona görə hər dəfə danışanda fikir vermək lazımdır danışığa ki, qayda nədir, qanun nədir, cəza nədir və cərimə nədir. İndi mən bir də haşiyə çıxmaq istəyirəm. Xahiş edirəm buna diqqətlə qulaq asın. Biri tarixdəndir, biri də zoologiyadandır. Oxuduğumu deyirəm. İskəndər Makedonski, yəni Makedoniyalı İskəndər, o İskəndərdir ki, Aristoteldən dərs almışdı. Bu İskəndərdir ki, Babilistanı altın üstünə çevirmişdi. Bu İskəndərdir ki, Daranı çevirmişdi. Bu, həmin o İskəndərdir ki, Hindistana yürüş eləyirdi. Qumilovun kitabında da var, səhv eləmirəmsə, Pasyanarsı var. Onu da baxsanız, oxuya bilərsiniz. İskəndərin bir dostu var da Parmenion. Parmenion da ikisi də bir yerdə təhsilini almışdılar Aristoteldən. Parmenion deyir ki, İskəndərə bu nə qaça-qaçdır, bu nə tələskənlikdir, hara tələsirsən? Mən sənin yerində olsaydım, getməzdim Hindistana yürüşə. Deyir ki, mən də sənin yerində olsaydım, getməzdim. Nə yaxşı ki, hər öz yerindədir. Bu bir. İkincisi. Və müəyyən vaxtdan sonra, bir az vaxtdan sonra İskəndər xəstələnir. Balaca bir mikrob o dünyanı lərzəyə salan İskəndəri yatağa salır. Və İskəndər ölüm ayağında olanda həmin dostu Parmenionun yanına çağırır və deyir ki, mən öləndə sabah ola bilsin ki, mən artıq canımı tapşırdım. Məni nizələrin üstündə aparın dəfn eləməyə, amma cəsədimi tərsinə qoyarsınız. Bu bir. İkincisi, mənim sağ tərəfimdə dursun alimlər, münəccimlər, filosoflar. O bir tərəfimdə dursun həkimlər, hakimlər. Onların arxasında dursun ən zəngin adamlar, ən zənginlilər, imkanlılar, varlılar. Onların da o bir tərəfində dursun qoşun başçıları və onların da arxasına gəlsin mənim üçün göz yaşı tökən qohum qardaşım, onların da arxasında qoşun. Parmenyondur bu təmtaraq nəyə lazımdır? Deyir, bu görkdür. Qoy məndən sonra gələn nəsil bilsin ki, mən nəyə görə mən tərsinə aparım dəfn eləməyə? Ona görə ki, mən nizi ilə, nizənin üstünə aparılır bu, nizi ilə mən dünyaya sahib ola bildim. Başımdan yox, Aristotel kimi. Bu bir. İkincisi, qoy dünya bilsin ki və məndən sonra gələn nəsillər bilsinlər ki, nə bu sərkərdələr, nə bu sərvət, nə bu baş alimlər, nə bu minəccimlər, nə bu qoşun, nə bu sərkərdələr, nə bu arxamca axırdan göz yaşları, nə də bu qoşunlar məni bir mikrobdan xilas edə bilmədilər. Təsəvvür edirsiniz? Bunu İskəndər deyib. Sözsüz ki, bu İskəndər tipli adamlarımız yoxdur bizim. İskəndər böyük dövlət xadimi olub, natiq olub, yüksək savada olub. Bu, tarixdən çəkdiyi misaldır. Bunu tapıb oxuya bilərsiniz. İkinci misal bu zoologiya aləminə indi ki, məlum deyil. Dünyada ən böyük heyvan fildir. Amma fil yeri gələndə pələngə də hücum eləyir, şirə də hücum eləyir, gürzəni də basıb ayağından öldürür. Amma təsəvvür edin ki, balaca bir sıçan görən kimi çığıra-çığıra qaçır. Sovul yox, sıçan. Və dünya zoologiyasında bu hələ məlum deyil ki, fil nəyə görə sıçandan qaçır? Axı, şirə hücum eləyir, pələngə hücum eləyir. Amma sıçan görəndə sıçandan qaçır. Qorxur, çığıra-çığıra qaçır. Bu, bəlkə də bir 100 ildir bunu axtarırlar, bilə bilmirlər ki, bu nəyə görə bu bundan qaçır. Mən nəyə görə misalları çəkdim? Heç kim arxayın olmasın. Nə gücünə, nə qüvvəsinə. O fil ki,
sistemden korkur. O sistem ki pişikten korkur. Hüküm vermek olmaz, hede korku gelmek olmaz. Cərimə olsun, cəzalandırılsın. Evvela oxumaq lazım, cəza nədir, cərimə nədir. Her şeyde məntiq yaxşı şeydir. Məntiqdən danışmaq lazımdır. Məntiq nitq kəlməsindəndir, ərəb kəlməsidir. Natiq, məntiq, nitq, istintak, müstəntiq hamısı eyni kökdəndir. Fikir vermək lazımdır. Millətə hədə qorxu gəlmək lazım deyil, qorxutmaq lazım deyil milləti. Millət artıq hədə qorxudan bezib, qorxmur. Bilirsiniz, deyirsiniz ki, evdə oturun, evdə qalın. Lap yaxşı. Ümidimiz ancaq buna qalır. Müalicəmiz evdə oturmaq, evdə qalmaqdırsa. Amma deyən yoxdur, evdə oturun, nə yeyin. Söhbət bundan gedir. Həmən o adam ki, cərimə ilə cəzanı irəli sürən adam, özü deyir ki, təsəvvür edin ki, sanki bir Einsteinin nisbilik nəzəriyyəsini açır. Sanki Darwinin təkamül nəzəriyyəsini açır. Sanki Newtonun cazibə qüvvəsini açır, yerin cazibə qüvvəsini. Bəlkə bu adamın adlarını da eşitməyib. Amma məsələ bundadır ki, bu deyir ki, 30 qəpik verib maska alın, 200 manatı verib cərimə olmayın. Nə böyük bir ixtiradır sanki. Təsəvvür edin, mən ailə tanıyıram ki, 4 nəfərdirlər. Ər, arvad və 2 uşaq. Ər, arvad və 2 uşaq, təsəvvür edin, bunların 4-ün 1 maskası var. Çünki gündə maska alsalar, bu eləyir 1 manat 20 qəpik. Və fikirləşir ki, 1 manat 20 qəpik buna pul verincə mən 2 dənə çörək alarım. Bu bir çörəklə dolanır. Bir paket çayını 4 nəfər içir. Çünki sizin ağzınız isti yerdədir. Toxun acıdan xəbəri yoxdur. Amma yadınızda qalsın, acın hər şeydən xəbəri var. Ac hər şeyi bilir, ac hər şeyi görür. O fikirləşir ki, mən bu 4 maskanın gündə 1 manat 20 qəpik versəm, belə 36 manat. Və bunu verməyəndə bunu tələb eləyirlər. İndi yenə deyirəm, əvvəla bu sözü danışmışdan qabaq, mən o baş bilənlərə deyərdim, oturub oxusunlar. Kravçevski, o böyük hüquqşünas olub, ikinci cild. Və bir də Siseron, Siseron adını eşitməmsizsə qeyd eləyin. Siseron deyib ki, vermədiyini tələb eləmək, tələb elədiyini almayanda bunu cəzalandırmaq ən böyük cinayətdir. Mən bunu açıram indi. Hökumət 190 manat pul verir bəzilərinə. Kim 190 manat almırsa, evdə oturub, iki nəfər, uşaq, arvad, özü. Bu gibi nəsə almalıdır evə, gətirməlidir. Mən xırdalıyıram dediyim sözdə, Siseronun misalı. Və evdən çörə çıxır. İndi kim nəsə borc almağa, nəsə çörək almağa, nəsə eləməyə. Polis bunu tutur və cərməliyir. Bunu yoxudur. Cərməni ödəməkdən ötürü, əvvəl hökumət gərək buna pul versin. Hökumət pul vermirsə, bu hardan çıxarsın, versin bunun pulunu. Deməli, vermədiyini tələb eləyir. Tələb edini almadıqda isə cəzalandırır. Ah, bu cinayətkar deyil, mən bayaq dediyim kimi, cinayətkar cəzalandırılır. Sən bunu əvvəl pul verməlisən. Pul yoxdur axı bunda. Bunu Siseron deyib. Tapın, oxuyun bunu. Bilirsiniz, baxın, mən stolun üstündə Roma hüququ. O sözdən sonra Roma hüququnu başlamışam, yenidən başlamışam oxumağa. Və 190 manat, 36 manatını əgər bu versə maska almağa, hər adamın ixtiyarı var da gündə 2 saat çıxmağa. Onda demək olar, pulun yarısı gedir buna və yaxud da evdən çölə çıxmır, bir adam çıxırsa 190 manat bu pul alır hökumətdən ki, onu da vermirlər. Yenə dediyim kimi, üstünə 10 manat da qoyub cərimə verməlidir. Bu bir. İkincisi, deyirsiniz ki, hökumət sizin qayıdınıza qalır. Mən başa düşmədim, hökumət qayıdıma qalırsa mənim, maskanı pulsuz verməlidir. Daha deməli deyil ki, gedin mənim maskamı alın. Maskanın maya dəyəri 4 qəpik eləyir. Mən 30 qəpik nəyə görə maska pul verməliyim, əgər mənim qayğıma qalırsa. Mənə pulsuz verməlidir bunu. Niyə pulsuz vermir mənə? Təşəbbür edin ki, sizdən də ağıllı, qat-qat ağıllılar var, savadlılar var. Ötən çıxışma dediyim kimi, vaxt itirməyin, oturun, oxuyun, başa düşün ki, nə hadisələr baş verir dünyada. Hamımızın xaricdə bir qohumu yaşayır. Xaricdə evdən çıxmağa görə pul verirlər. Yüksək məbləğdə pul verirlər. 190 manat təhqirdir və yaxud da bir neçə ay bundan qabaq güya ki, yardım eləyirdiniz. Böyük bir karofkada, karofkanın içində qurtlanmış 5 kilogram makaron, özə qəstən makaronu çox ayırdınız ki, karofkanın çox hissəsini tutsun, zəhərli toyuq, bitki yağı, bir paskada çay. Mən çox istəyərdim ki, o karofkada qoyulan ərzaqdan o baş bilənlər özləri yesinlər. Yox, yiyə bilirlər, yoxsa yox. Tarixdən də bilirik ki, 5 ictimai siyasi formasiya var. İfidacma quruluşu, quldarlıq, feodalizm. Yəni, feodalizm sözünün tərcüməsi dərəbəylik deməkdir. Kapitalizm, burjaziya, yəni sosializm, sonra sosializm. İndi mən o buşu devirlərə qayıtmıram, onlar çox uzaq olar sizin üçün. Təsəvvür edin ki, burjaziyada, indi başlamışdım, bax fikrimə istəyərim, bir misal gətirim. Engelsin bir sözü var, deyir ki, burjaziyanın gücü proletar sinifinin çoxluğundan asılıdır. Yəni, proletar nə qədər çox olsa, fəhlə sinifi nə qədər çox olsa, burju o qədər varlanar. Amma fəhlə sinifinin, yəni proletariyatın çox olması, burjaziyanın məhvinə gətirib çıxarda bilər. Ona görə balans olmalıdır hər yerdə. Təsəvvür edin ki, burjaziyada hökumət xalqdan asılı idi. Kapitalizmdə deməli, fəhlə işləməlidir ki, əməyini sərf eləməlidir, əvəzində pul almalıdır.
təsəvvür edirsiniz, yəni pul almalıdır bu adam. İşləyir, əgər işləməsə, kapitalist batdı. Kapitalist məhvə doğru gedir. Ona görə burjuaziya dövründə fikir verdi, deyirdilər ki, mədənlər vardı, tikintilər vardı. Fəhlə deyəndə tətil, tətil, burjuy qorxurdu. Dərhal gəlirdi, bunun maaşını da artırırdı, iş saatini də azaldırdı, ildə bir dəfə məzuniyyət də verirdi. Və ondan sonra tətil sözünün qüvvəsi ilə bunlar burjuaziyanı devirdilər, sosializmi qurdular. Yazıca gəlirmi 88-90-cı illərdə? Deyirdilər ki, tətil, tətil, Azərbaycan milləti, sabahdan hamı tətilə. Və hökumət çöktü bu tətil sözünün qüvvəsinə. Deməli, hökumət xalqdan asılıydı. İndi isə çox necə deyilir, iftidai formada yanaşıblar məsələyə. Əmək qüvvəsindən istifadə edirlər, borular çəkildi, xam mal, neft axır və bunu qutardı. Mənə lazım deyil. Fəhlə sinifi lazım deyil. Mənə lazım deyil, proletariat lazım deyil mənə. Mənə lazımdır ki, xam maldır da nə neft arıma zavodu var, nə neft təmizləmə zavodu var, heç nə yoxdur. Elə boru ilə axır gedir. Ona görə nə zavod var, nə fabrik var, nə kombinat var, nə müəssisə var. Birdən cəmaat ayıldı, gördü ki, bunun heç biri yoxdur. Amma qarın acdır. Qarın ötən çıxma dediyim yeganə bədən orqandır ki, əmrə və nidaya tabi deyil. O istəyir, tələb eləyir. Baxdı, xalq da gördü ki, doluna bilmir. Pul yoxdur. İş yeri yoxdur. Belə çıxdı ki, bu millət heç kimə lazım deyil. Çıxın gedin, başını çarəsin qızım. Mənə neft də kifayətdir. Bir qədər haşiyə çıxıram. Məsləhət görərdim. Yenə mən çox məsləhətlər verirəm sizə. Tövratı da oxuyasınız. Mən Quranda oxumuşam dəfələrlə, Bibliyanda, Tövratı da. Tövratda belə bir yer var. Deyir, Allah bizə 4 vacib şeyi verib. Hava, su, torpaq, günəş. Və biz bunu məccanı əldə eləmişik. Yəni pulsuz. Artıq biz hər şeyi özümüz becərdik də, elə bilirik ki, biz nəsə işləyirik, yox, hamısını Allah yetirir bizə. Və biz amma bununla neymətlərdən istifadə edirik. İndi bu sərvəti zəhmətsiz əldə eləyənlərə xalq lazım deyil, göndərim gedin. Çıxın gedin, gəlməyin bura, siz lazım deyilsiniz. Məbada qayıtmaq fikrinə düşərsiniz siz. Ona görə millət acıdır, iş istəyir, iş də yoxdur. Məlum oldu ki, 4.8% işləməyən yox, 4.8% işləyən var səndimə Respublikada. 4.8% işləyən var. O da nə işləyirlər? Hökmranlıq eləmək xatirinə ki, hökm eləyək, xalqı hədə qorxu gələk. Xalq bizdən qorxsun və bir də xalqın əsəbi ilə oynayaq. Təsəvvür edin ki, bütün əsas yerlərə ermənilərlə qan qarışıq olanları oturublar. Bu xalqın əsəbi ilə oynamaq. İndi bilirsiniz, yenə mən birini qoyub birinə keçirəm. Hamidyarovun artıq deyəsən vaxtı çatıb, öz günlərini sayar ki, tez çıxım gedim bu Respublikadan, gedim Amerikaya. Öz qohum qardaşımın yanında oradadır. Bütün ailəsini çoxdan köçürüb ora. Və indi Elmar Məmmədovla qan qarışığı olan kimi onun yerinə eşitmə görə elə bir adam hazırlayırlar ki, bunun da qaynanası Qarabağ ermənisidir. Bunu da qəsdən gətirirlər. Əgər bunun evində ermənidən doğulan gəlin yaşayırsa, nəyə görə bu da qadın böyük qüvvədir, həmişə demişəm mən, nəyə görə o tərəfi meyil eləməsin? Özə məhz Qarabağ ermənisinin. Və yeni bir adam hazırlayırlar ki, bu da Qarabağ ermənisi ilə qohum olan. Və təsəvvür edin ki, heç mən saymıram heç kimi. Təsəvvür edin, vaxt var idi ki, Əli Həsənov Qasimkomun sədridir. Mən demişdim, indi vəzifədən çıxıb ona görə demirəm ki, yox. Onda olanda da mən demişdim ki, bunun həyat yoldaşı Suren Adamyanın qızı idi. Bunu tapşırmışlar, Qasimkomu vermişlər buna. Bu Qasimkomun sədridir. Və quzunu tapşırmışlar qurda. Axı bu qədər olmaz saymamazlıq. Mən saymıram, özüm bilirəm, kim istəyirəm qoyuram. Bugün Nəcməddin Sadıqov, əgər mənim dilim bilmirsə, müdafiə nazirim dilimi bilmirsə, xarici işlər nazirim dilimi bilmirsə və onun yerinə hazırlanan adam dili bilir, səlis bilir, amma qaynanası ermənidirsə, o mənim xalqımın ürəyi yanmayasıdır. 27 ildir biz yalan eşidirik, yalan, vədlər, yalan bir də dəyənək. Bir məsələni deyim yadınızda qalsın sizin. Əbdülhəmidin devrində Türkiyədə Osmanlı İmperiyasının axırıncı sultanlarından biri, onun devrinə deyirlər zülüm rejimi. Amma bu rejim, bugün bizim yaşadığımız rejim, tarixdə qalası da dəyənək rejimi kimi. Bu dəyənək rejimi deyəsirlər. Bilirsiniz, bir vacib məsələdə mən toxunmaq istəyirəm. Bu çox vacib məsələdir. 2 həftədir, mən biləm, bəlkə də bir qədər artıq, Putin çıxış eləyib, demişdi ki, SSR-i dağıldı və bütün respublikalar çıxdılar, amma bu səhv idi. Amma çıxanda bizim torpaqlarımızı qaytarmaq lazımdır. Görəsən, buna heç kim cavab verməz. Görəsən, sən hansı torpağı vermişsən bizə, torpaq almaqdan başqa. O hansı torpağı tutur nəzərdə? Bir nəfər bizim Xarici İşlər Nazirliyinin bir əməkdaşı, 5 nazir mavini, bir nazir demədi ki, sən nə zaman torpaq vermişsən bizə? Axı, sən mənim torpağımı almışsan, 114 min kvadrat kilometr ərazim var idi mənim, sən alıb ona buna vermişsən.
Təsəvvür eləyin ki, mənim 114 min kvadrat kilometr ərazimdə sən aldın Ermənistan torpağı yox idi. Mənim hesabıma torpağı oldu. Millət oldu, millətlər sırasına qoşuldu. Sən mən Dərbəndimi əlindən aldın. Təsəvvür eləyin, bir məsələni yaddan çıxartmayın. 1948-ci ildə, həmişə bunu paralel tutun. İsrailin torpağı yox idi 48-ci ilə qədər. 48-ci ildə Fələstin iki yerə bölündü. Və İsrail torpaq verdilər 9 min kvadrat kilometr. Bir iki aydan sonra oldular 14 min kvadrat kilometr. Güya Fələstin razı deyə. Əslində, Fələstin razı idi. İsrail bəzi hücum elədi, torpağını elədi 22 min kvadrat kilometr. Təsəvvür eləyirsiniz. Eyni hadisə. Esir dağıldı. Hamı çıxdı, bizdən torpaq kəsdilər. Zəngəzurdan verdilər, biraz Dağlıq Qarabağdan, biraz Gədəbəydən, biraz digər yerdən kəsdilər, düzəltdilər Ermənistan. Ermənistan ərazisi oldu 9 min kvadrat kilometr. Sonra Zəngəzuru götürdülər başlı bütünü, oldular 14 min kvadrat kilometr. Sonra çıxdılar, oldular 29 min kvadrat kilometr. 29 min kvadrat kilometr. Və 27 ildir bunu almağa biz tələsmirik. İsraillə bunların paralel gedir. Bunun hamısını eləyib Rus. Biz amma Rusdan əl çəkmirik. Rusun ətərindən tutmuşuq. O Rus ki, biz sözümüzü yerində bilmirdik ki, biz də salsınlar qəhrəman şəhərlər sırasına. Bu Rus deyir ki, sən mən torpağımı geri qaytarmalısan. Amma mən deyə bilmirəm ki, sən mən neftimin hesabına udmuşsan müharibəni. Onu deyə bilmirik. Və bir də yazında qalsın, ikili standartlar ən çox tətbiq olunur bizim respublikamıza. Respublikanın daxilində. Birinin malikanəsi var. Təsəvvür edin ki, 4 milyon neçə 100 min dollar məbləğində. Deyir, mən şəxsi işimdir. Çünki bunun arxasında durur Kalantarov, Lavrov. Digərini tapdılar, nə isə əmlakı toxunmadılar. Çünki bunun dalında dayanırdı Petroşev, Narışkin. Demək, kimin ki dalında, Moskvada, bir dəfə demişəm, yenə deyirəm, bu adamlar durur. Bunların şəxsi işidir, yığdıqları əmlak. Kimin ki arxasında Moskvadan adam durmur, deməli, bunlar həbs olunmalıdırlar. Və həbs olunmaq da islahat demək deyil. Həbs etmək islahat demək deyil. Gecəniz xeyrə qalsın. Deyəcəklərim bu qədər.